Vaşinqtonda Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla erməni həmkarı Ararat Mirzoyan arasında danışıqlar bir neçə gün davam edəcək. Bunu Baku TV-yə açıqlamasında Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə deyib. O bildirib ki, mayın 1-də Vaşinqtonda Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Amerika Birləşmiş Ştatları Dövlət Katibi Anthony Blinken və Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan arasında üç tərəfli görüş keçirilib. Diplomatlar regionda təhlükəsiz vəziyyətini Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşması prosesi ilə bağlı məsələləri müzakirə ediblər.